Salam, mən Ucar rayon Qərəböyük kənd 28 saylı filial kitabxanasının kitabxanaçısı Zeynalova Vüsalə. Bugün bildiyimiz kimi 12 mart daxili qoşunların yaranması günüdür. Azərbaycan öz dövlət müstəqilliyini elan etdikdən sonra Azərbaycanda daxili qoşunların hərbi hissələrinin yaradılması zərurəti meydana çıxdı. Bir tərəfdən Ermənistan ordusunun Qarabağa və sərhəd bölgələrimizdə təcavüzünün getdikcə geniş miqyas alması, digər tərəfdən ölkə daxilində Azərbaycanın müstəqilliyinə qənim kəsilmiş qüvvələrin fəallaşması bunu tələb edirdi. Ona görə də 1992-ci ilin mart ayının 12-sində Daxili İşlər Nazirinin daxili qoşunlarının hərbi hissələrinin yaradılmasına başlandı. Azərbaycanın ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə bu hərbi hissələr yüksək döyüş qabiliyyəti nümayiş etdirdilər və möhkəmləndilər. Daxili qoşunların sıralarında yüzlərlə vətən oğlu şəhid oldu. Onlardan 9 nəfərinə ölkəmizin ən yüksək adı olan Azərbaycanın milli qəhrəmanı adı verilmişdi. Daxili qoşunların 1738 nəfər döyüşçüsü göstərdikləri döyüş şücaətinə görə Azərbaycan Respublikasının orden və medalları ilə tərtib olunmuşlar. Sonrakı dövrlərdə Azərbaycanın müstəqilliyinə qarşı yönəlmiş qəsidələrin qarşısının alınmasında daxili qoşunların böyük rolu olmuşdu. Bütün bunları nəzərə alaraq Azərbaycan Respublikasının prezidenti Heydər Əliyevin 1995-ci il 9 mart tarixli fərmanı ilə martın 12-si daxili qoşunlar günü elan edilmişdir.